Təhsil Nazirliyi sisteminə daxil olan ümumi təhsil müəssislərinə müəllimlərin işə qəbulu üzrə müsabiqəyə elektron sənəd qəbulu başa çatıb. Təhsil Nazirliyindən verilən məlumata görə, cari ilin 16-25 iyul tarixlərində miq.edu.az saytı vasitəsilə aparılan elektron sənəd qəbulu zamanı 53.880 namizəd qeydiyyatdan keçib. Onlardan 51.227 nəfər namizəd elektron ərizəsini təsdiq edib. Elektron ərizələrin yoxlanılması başa çatdıqdan sonra nəticələr namizədlərin şəxsi səhifələrinə göndəriləcək.